Azərbaycan Respublikası Dövlət Turizm Agentliyinin təşkilatçılığı ilə agentliyin, turizm bürosunun əməkdaşları, media nümayəndələri olmaqla ümumilikdə 48 nəfərin iştirakı ilə müxtar respublikamızda 2 günlük media tur təşkil olunub. Media nümayəndələri tur çərçivəsində müxtar respublikanın tarixi mədəni, gəzməli görməli yerlərində olub, Naxçıvanın tarixi, mədəniyyəti, istehsal potensialı barədə zəngin məlumat əldə ediblər. Müxtar respublikadan xoş təəssüratlarla ayrılan media tur iştirakçıları Naxçıvanla bağlı hazırladıkları reportajları izləyicilərinə təqdim ediblər. Ölkəmizin aparıcı telekanalları AzTV, Azad Azərbaycan, Space TV, İctimai Kanal, Real TV və digər media orqanları Naxçıvanla bağlı geniş reportajlar təqdim edib, müxtar respublikanın qədim və zəngin tarixindən, turizm potensialından, maddi və mədəniyyət nümunələrindən bəhs ediblər. Əlincə qalasındayıq. Qala dəniz səviyyəsindən 1700 metr hüdürlükdə yerləşir və qala tarixdə mübarizlik rəmzi kimi tanınır. Bununla yanaşı qala 2014-cü ildə həm də bərpa olunub. Hazırda Ağbulaq Xizək mərkəzindəyik. Mindiyimiz kanatın ümumi uzunluğu 985 metrdir. Maksimal çıxacağımız hündürlük isə 2085 metr təşkil edir. Xan sarayında diqqəti ən çox çəkən otaqlardan biri də məhz bu aynalı otaqdır. Otağın unikallığı ondan ibarətdir ki, bu otaqda həm divarlar, həm də tavan güzgülərdən yığılıb. Xanlıq dövründə otaq qonaq otağı kimi istifadə olunurdu və hələ də bu otaqda xanlıq dövründə istifadə olunan əşyalar eksponat kimi qorunub saxlanılır. Şərqdə ilk dəfə qadına seçki hüququ verən Azərbaycanın elə Şərqdə ilk dəfə qadına həsr etdiyi memarlıq abidəsi, Möminə Xatun türbəsi. 12-ci əsrdə inşa edilən bu türbənin memarı Əcəmi Naxçıvanı olub. Azərbaycanın əsas xəbər siması olan Azərbaycan televiziyası Naxçıvanla bağlı xəbəri Naxçıvanın turizm potensialı media tur çərçivəsində nümayiş olunub. Tarixi, dini abidələri, təbiəti, mətbəği, qış turizmi ilə seçilən Naxçıvanla əməkdaşımız Leyla Abbasovanın süjeti var. Naxçıvan, yəni Nuh Peyğəmbərin vətənindəyik. Yol boyu sıx ağaclar, sıldırım qayalar, səsküylü bulaqlar yoldaşımızdır. Səyahətimizə Heydər Əliyev muzeyini ziyarətlə başlayırıq. Naxçıvanda Dövlət Bayraq Meydanındayıq. Burada Dövlət Muzeyi Naxçıvanda ən hündür zirvədə salınıb. Real TV dünyanın şərq naxışı. ARB Naxçıvanın turizm imkanları genişlənir. Space TV Naxçıvan Qala Muzey kompleksinin reportaj. Baku TV-də isə Naxçıvan qədim yurt yerimiz kimi maraqlı başlıqlarla təqdim edilib jurnalist araşdırmaları yayımlayıblar. Əlincə qalası təxminən 15 ilə yaxın bir müddətdə dirəniş göstərib. Çox mürəkkəb bir relyefdə yerləşir Əlincə qalası və bu gün də bu əzəmətli qalaya çıxmaq üçün təxminən 2000 belə pilləkənlə yol qət etməlisən. Azad Azərbaycan ATV səhər verilişində təqdim etdiyi xüsusi reportajda milyonlarla izləyicisini qədim Naxçıvanla salamlayaraq media tur və müxtar respublikanın zəngin turizm potensialı və bir sıra qədim tarixi abidələri ilə tanış edib. Şahbuzun dəniz səviyyəsindən 2500 metr hündürlüyündə yerləşən Batabat gölü ilin bütün fəsillərində öz gözəlliyini qoruyub saxlaya bilir. Şirin su hövzələrindən əmələ gələn göl bir neçə dağla əhatələnib. Media tur barədə xəbərlər və bununla bağlı hazırlanan geniş reportaj Azərbaycan Dövlət Turizm Agentliyinin rəsmi internet səhifəsində də paylaşılıb. Media turun iştirakçısı olmuş agentlik və qəzet nümayəndələri də maraqlı məqalə və fotoreportajlar hazırlayaraq Naxçıvanla bağlı təəssüratlarını izləyicilərlə bölüşüblər. Kaspi qəzetinin əməkdaşı Rufik İsmailov ən böyük təəssüratı Əlincə qaladan alıb və Naxçıvanın əyilməzlik simvolundan fotoreportaj təqdim edib. Müəllif 600 mühafizəçi ilə Əmir Teymurun 40 Minik qoşununa müqavimət göstərən, 14 il mühasirədə qalan, amma əyilməyən, bugün isə qapılarını turistlər üçün açan Əlincə qalada aparılan bərpa işlərini tarixi irsin gələcək nəsillərə çatdırılması kimi qiymətləndirib. Əlincə qaladan çəkilən fotolara geniş yer verilən reportajda qalanın zirvəsində əzəmətlə dalğalanan üç rəngli ay ulduzlu bayrağımızın Azərbaycan xalqının bütövlüyünü, dövlətimizin gücünü, gələcək yolumuzu simvolizə etdiyi xüsusi vurğulanıb. Yeni müsavatın nümayəndəsi Xalidə Gərayın dəyişən Naxçıvan,
Sirri abidələr, daima sərhəd keçmək məcburiyyətində olanlar başlıqlı məqaləsində də ilk dəfə Naxçıvanda olan müəllifin dərin təəssüratlarından şahid oluruq. Əksər həmkararım elə mənim üçün də bu ilk səfəridir. Bu səbəbdən yalnız televiziya ekranlarında, fotolarda gördüyümüz, o torpaqda böyüyüb ərsiyə gələn insanların dilindən eşitdiyimiz, uzun illər blokada şəraitində qəhrəmancasına yaşayıb inkişaf edən Naxçıvanı ziyarət etməyi səbirsizliklə gözləyirdik deyə vurğulayan müəllif məqalədə Heydər Əliyev muzeyindən başlayan mediaturda baş çəkdiyi bütün tarixi mədən abidələrimiz və turizm obyektləri barədə ətraflı məlumat verib və reportajın arda olacağını diqqətə çatdırıb. Mahmud Hüseynov, Şövkət Kərimli, Xəbərlər.